Test deməli 2-dəki sual, birinci sual, sual nömrə 8. Burada belə bir məsələ var. Bax, simetriya qaydasına görə, bunu burada yazım, əgər yazılmamışıqsa öncə not alaq, ki, yəqin ki, burada deməli idim, yazmamışıq çünki. Deməli, belə bir qayda var. Tutaq ki, xy, o x-ə görə simmetrikdir. Bu zaman x qalır, y negativ olur. Bir de xy. O y'e göre simetrik olabilir. Bu zaman x negatif olur. Ama y değişmiyor. Həmin məsələdir. Gördüğümüz için birinde fx verib, birinde f mənfi x verib. Yani bu y axis simetridir. Y axis simetri var burada. Y axis simetri ne demektir? Bu yana değişecek. Bu da bu yana değişecek. Deyib bəndir. Çünki x-in qarşısında mənfi qoyulub. Bəli, x-in qabağına mənfi qoyulmağın mənası o demək ki, burada yalnız y əksi simmetri var. Ona görə bu şəkil alır. Y əksisə görə çeviririk. Ortada elə bir bu güzgülü çeviririk. Bəli, simmetrisi. Bu yazılışdan onu tutdum. Sonra 9-cu sual. 9-cu sualda bu sözün mənası approach demək, limit deməkdir. Limit, x get infinity larger, bu da o demək ki, limit x yaxınlaşır sonsuzluğa. Yəni, bunun qarşısında mən limit x sonsuzluğa yaxınlaşdırı yazsam, qaydamız nə idi? Ən böyük digriləri tapırıq. Burada 4-dür, aşağıda da 4-dür. Deməli, hər ikisində eynidir. Koeffisiyentlarını aşağıdan yazırıq. Cavab D bəndir. Okey. Geçtim. 10-cu sual. Deməli, burada baxın nə deyir bizə. Birinci bura baxanda bu qrafik yenə başladı, düşdü, qalxdı, ən təpəyə qalxdı, düşdü. Buradan sonra təkrarlanma başladı. Deməli, periodumuz T bərabərdir 6-ya. Təkrarlanma çünki buradan başlayır. Yəni, baxsanız, bax, eyni vəziyyət buradan başlayır. Period 6-dır. Bizdən B-ni soruşur. B nədir? X-in koeffisiyentı. Biz nə demişdik? Period tapanda X-in koeffisiyentından istifadə elə demişdik. Deməli, biz burada periodla bağlaya bilərik söhbəti. Necə bağlayırıq? Bu da kosinusdur bir də. Kosinus da dərəcə tək olanda T bərabərdir 2 pi bölünsün K. Yəni, buradakı B-ni qoyuruq biz bunun altına. Və bizə də misal göstərir ki, qrafik göstərir ki, periodu 6-dır. Onu da yazıram B, burada 2 pi. Buradan B-ni tapıram. 2 pi bölünsün 6. Yəni pi bölünsün 3 ilə cavab. D bəndir. Şo. Periodu tapdım. B də periodun yerində 2K-dır. Zaten düsturdakı. Kosinus tək dərəcəli formulu yazdım. Sonraki sual 16. Bu sual. Deməli bu sualda nə edirik? Mən bunun haqqında demişdim ki, kosinus, sinus, tangens, ümumiyyətlə trigonometriya, əgər bizə belə bir şeylər veribsə, hətta burada tangens yarım argument bizim bildiyimiz düstroq şeyi, half angle, ona heç ehtiyac yoxdur. Mən buradakı kosinusun qiymətinə baxanda, onsuz da bu qiyməti ən yaxşı kalkulyatora yazıb bucağa çevirib işləyə bilərəm deyirəm. Necə? Yəni burada, bu arada rübü də buradan həmişə diqqətli şəkildə baxırıq. Rübümüzü də təyin edirik. Rübümüz neçənci rübdür? Rübümüz hal-hazırda 3-cü rübdür. Deməli, biz tapdığımız bucağı 3-cü rübə gətirmək üçün 180 plus deyəsik. Tutaq ki, x. Belə. Öncə necə hesablayıram? Bunu birinci müsbətləyirəm. Çünki mənfi ilə işləmirəm. Mani olmasın mənə hesablamada. Kosinus, deyək ki, bu x olsun. X 0.707-dirsə, deməli, onda x bərabər kosinus üstü mənfi 1. 0.707. Ay sağ ol. Deməli, x-imiz 45 dərəcədir. Amma 45 dərəcə birinci kvadrantda olduğuna görə biz bu bucağı 45 dərəcə deməmiz doğru deyil. Biz öncə bunu gətiririk 3-cü kvadranta. Yəni 180, üstə gəl 45. Yəni cavab olur 225. Şu. Həmin 225-i təkrar tangensə yazıram. Kalkulyatoru bir də hesablama ilə cavabı tapıram. Negativ cavablardan biri olacaq, səhv etməmsə B variantı olur. Çünki 225-i 2-yə böləndə 110
2 nöqtə neçəli bir şey alınır. O da ikinci kvadrantdadır. İkinci kvadrantda da tangens bildiyimizə görə negatifdir. Təbii ki, buna heç bir düşünməyə ehtiyac yoxdur. Kalkulyator özü sizə nəticəni verəcək. O da deyəcək mənfi 2.414. Hə. Bəli. Dördüncü cürbə keçirməyimizi istəsə, bax, ikinci cürbə keçirməyimizi istəsə, məntiq olaraq 180-dan çıxırıq. Bəli, burada da 360-dan çıxırıq. So. Aldım. Okey. Okey, sonraki sualımız 16-dan sonra 17. What is the possible value radian? Bu sualı burada işlədə bilərsiniz. Amma işi məsləhət görmürəm. Bu sual konkret kalkulyator sualıdır. Amma belə, elə belə işləsəniz, buradan sinus 2x-in açılışını düşünürsünüz. Amma yenə deyirəm, ehtiyac yoxdur buna. Kalkulyatorda yazmaq məsləhətdir. Bütün məsləhət yox, elə istəyirlər sizdən. Çünki burada elə bəxtəbəx elə misal veriblər ki, nisbətən əllə də hesablamaq olur. Amma çox vaxt elə suallar verirlər ki, onu əllə hesablamaq nisbətən daha çətin olur. Ümumiyyətlə olmur. Bu tərəf sinus x tək götürsək 0-a bərabərdir. Bu tərəfdən də cosinus x bərabərdir. Mənfi 1.5 olduğunu görsək, bu səhvdir. Olmaz. Mənfi 1-dən aşağı qiymət alınır. Cosinus x də 0-ı nə vaxt alır? 0-da alır. 0 yoxdur cavabda. Pi-də alır. Pi-də cavabda 3/14 olaraq verilib. Radianla. Pi-də alır. Amma ən yaxşı yol bunu kalkulyatora yazırsınız. Saniyəsində siz pi-ni tapır. Cavab verir. Düzdür, bunu əllə işləmək də sadədir, amma kalkulyator daha yaxşıdır bura. Bəli, hələ ki orada işləyin. İnşallah. Burada işləmək yerinə bir saniyə göstərək. Deməli, buranı silirəm hələ ki. Desmos'a gəldim. Desmos'da bunu yazıram. 3 sin x. Üstə gəl sin 2x. So, gəldim bu nöqtəyə basdım. Pi göstər, gördün mü? Pi, x-i pi, yəni kökü pi-dir. Pi də nə deməkdir? Radian olaraq 3/100-14. So. Bəli, köklər qardaşım, həmişə x-in, x oxun kəsmə nöqtəsində biz nə deyirik? Konkret təkərdəsən, insən yenə. Qaq səqda. Özü də gözküdür. Nəysə, davam edək. 24. Vəqin, sən başa düşürsən, səsin çıxmır orada. Quyun dibinə düşmüsən elə bir. Kub inskripti sferə radiuson. Qardaş, bu sual ola biləcək ən asan suallardan biridir. Niyə? Baxın, şəkli bir dənə çəkməyiz lazımdır. Şəkil bir də təsəvvür edəmək. Kubu çəksəm mən. Bir saniyə, bunu biraz yoran tərəfi çəkməkdir. Kubu çəksək, təqribi də çəksək, yetər. Belə bir şey. Baxın, beylər, kubun, daha doğrusu, radiusu 10 verib bizə. Radius 2-yə qatlasaq diametrliyi. Diametri də bir ucdan o birisi uca uzanan parçadır bildiyimiz. Bu həmin parça diametr, həm də diagonala bərabər. Diametr, həm də diagonaldır. Yəni, deməli, kubun diagonaldır. Kubun diagonaldır, baxın. Çünki üstə düşür bu. Deməli, kubun diagonal düsturunda xatırlayın, D bərabərdir. A kökdə 3. Tərəfin kökdür ki, niyə? Prizmada diagonal düsturu necə idi? A kvadratı plus B kvadratı plus C kvadratı. Üç tərəfin 3 dimensionu kvadratları cəmi. Kubda hamısı A olduğuna görə formul belə olur. İndi diagonal da buradan 10 tapdıq. 20 tapdıq daha doğrusu, 20. 20-ni yazıram bura. Buradan da A-nı tapıram. Sonra nə istəyir? Volum istəyir. Volum da nədir? A-nın kubu. Şu A kubunu hesablayırsınız kalkulyatorla. 25. 25-ci sual. Bunu da məsləhət ki, Desmos'da yazasınız. Belə də eləyə bilərsiniz. Belə də hesablamaq olar. Gerçi bucağı radianla sil. Desmos'da yazsam, görüm nə çıxır. Desmos'da yazıram həmən. Deməli, bizə nə deyib? Sin x
üstə gələk 2 dənə cos x. Aha. Baxaq görək cavablardan hansını tapırıq. Biraz yuxarı eləyək. Bura bassam 2.034 saniyəsinə siybəndik. Baxın 2.034. Nə tapdıq? Siybəndi tapdıq. Heç nə eləməyə ehtiyac yoxdur. Kalkulyator yazırsınız. Cavabınız hazırdır. Sonraki sual. 25-dən sonra 29. 29-a baxaq. 29-da bəylər bu hissədə, bax bu hissədə x almaq üçün mən ən yaxşı nə qara bilərəm? F-də 2 vur. X-in yerinə belə bir şey yazacağam. Böl 2 yazacağam. 2-lər getsin. X plus 3 yazacağam. Minus 3 aparsın. Öncə həmişə yanına yazanda bu 2-ni aparacaq. Yəni burada 5 olsa 5 yazıram. 6 olsa 6 yazıram. 2 isə 2 yazıram. Getsin. Gedən kimi şifayı düşünün. Nə qalır? Beyində düşünün. X plus x minus 3 var. Deməli bir dənə plus bura qoyuram ki minus plus aparsın. Deməli burada yazdığımı eyni bu tərəfdəki x-ə də yazmaq məcburiyyətindəyəm. Hesablayıram. Bura deyir fx. Bura da deyir getdi. 2x plus 6. O da çıxı 2-dən 4. C bəndi. Hə. Ada o da ola bilər. Fərqi yoxdur. Zaten oradan gələn qaydadır. Ya da belə bir şifayı düşünə bilərsən. Inversion tapıb da qoya bilərsən. Şifayı da düşünə bilərsən. Məhzusdan başa düşdün. Hə. Sual səndə idi ama 29-una gedirəm. Nəyi? Hə, 19-a baxdıq bayaq biz, yoxsa? Hə, indi gördüm. Mən ora çünki şeyə baxmıram. Rəqəm 29-da. 29, no problem. 29-da nədir məsələ? Currently, hal-hazırda 50 mindir. Hə. Mhm. Hətta bir şey deyim sənə, bir şey deyim, heç 25 yazma. 1 bərabərdir 2 yaz, ISO. Sonra A-nı yeni 2 yazdıq zaten. Y üstü mənfi 0.025T. İndi loqarifmə yazırıq. Birinci 2-yə də böl, 2-yə də böl. O, hesablanır, nardım. 2-yə bölsən 0.5 bərabərdir Y üstü mənfi 0.025T. Loqarifməyə görə base yazılır aşağıya. Funksiya yazılır orta hissiyə bərabərdir mənfi 0.025T. T-ni də tapsan, E zaten ln deməkdir 0,5, bölünsün 0.025 negatif. Bunu hesablayırsan. Okey, əla, getdik. Tam qaz irəli. 25-26-ın dedikmi? 26, ha, 25-i dedik. 26 da bəylər, 26 da bu kubdur. Burada deyibmi? Aysal deyib, bak, kub. Və bir şey deyim sizə. Bizə verilən AB, AC, BC, face diagonallardır, bəylər, face diagonallar. Tərəfi 10'dur kubun, bu da 10, bu da 10. Deməli, diagonal olacaq 10 kökdə 2, bu da 10 kökdə 2, bu da 10 kökdə 2. Bizdən nə istəyir? ABC triangle'ın areasını istəyir. Bu, equilateral'dır, equilateral'ın areası da A kvadrat kök 3 böl 4 düsturu bilirik. A'nın yerinə 10 kök 2 yazsaq 200 eləyir, bu kök 3 böl 4. Getdi, 50 vurulsun 1.7 haradasa. Okey. Tamam. Nə tərsisən? Yəni, əsas olur ki, düz yazırsan. Düz, qısa yol bilsən daha yaxşıdır. Amma düz yazmanın da okeydir. 26-dan sonra 26-dan sonra 34. Səhv baxmıram da, məncə 38 var Vagifdə. Vagif, sən 2-dən 38 yazmışsan. Bunlardan biri 28 deyil ki. Okey. Deməli, 34-də baxıram. Hə, 36. Tamam, 36. 34-dən sonra xatırla zəhmət. 36-ya baxaq. 34-cü sualda, məsud, 34-cü sualda bir şey deyim. Bəli, burada 0,0 nöqtəsini görürsünüz. 0,0 nöqtəsinin mənası o deməkdir ki, xatırlayın, y bərabərdir mx plus b var idi, bir də y bərabərdir mx var idi. Bir misal olsun bu, buna aid, nümunə. Birincisi yox, ikincisində
Bunun mənası o idi ki, bu line origin-dan getdiyi anda bunun constant coefficient-ı 0 olur demişim. Düzdür mü? Amma bunda tutaq ki, belədir. B-ni kəsir. Yəni, əgər line belə origin-dan getsə, onun constant coefficient 0-dirsə, burada D 0-dir, yoxdur D. Bu bir. İkinci başqa bir ispat. Buranın koordinatları nədir? 0, 0. X-ə də 0 yazaq, Y-ə də 0 yazaq. 0, 0, 0, burada 0. D bərabər olur 0-a. Qısacası, əgər funksiya line olsun, nə olur olsun, belə əyri olsun, 0-0-dan keçibsə, bunda D, C, heç bir şey olmamalıdır. Yəni, sərbəst ədəd olmur. Bu bir, getdi işinə. İndi nə edirəm? Birinci x-ə mənfi 1 yazıram, y-ə 0, 0 bərabərdir. X-ə mənfi 1 yazırım, mənfi A, plus B, minus C. İndi bura gəlirəm. Y-ə 0 yazıram, x-ə 1 yazıram. A, plus B, plus C. Toplayıram altı alta. Bunlar getdi, bunlar getdi. 2B bərabərdir 0-a, B də bərabərdir 0-a. C bəndə. Okey. 34-dən sonra 36 var idi. 35 də var. Bu da bayaq ki... Bəli, D-ni bildirir. Bəli, orada nə deyə bilərsən? Bəli, həmin tema. Desmos sualına gəldik. Desmos sualı burada cavab no Y bəndidir. Görəsiniz, qrafik çünki... deməli, X oxunu kəsmir, kökü yoxdur çünki. Deməli, yazıram. Kosayn kvadratı X üstə gəl. 2 dənə sin x üstə gəl 7. Fikir verin, qrafikə hardadır? X oxu aşağıdadır, qrafik keş x oxuna çatmayıb. Yəni, bunun rutu, solution-u yoxdur, y bəndi. Çünki qrafikə yazdım, qrafik x oxuna dəymədi, təmas eləmədi. Cavab olur, burada y bəndi. 36-da, period söhbətində. İki şeyə baxırdıq sinus kosinusda. Birinci digrisi odddur. Deməli, T bərabərdir. 2 pi bölünsün. K-sı da nədir? 3 pi. Sadə sual. Vaqib, bunun əyini bilməmişdin yazmağı. B yazmışdın. Çünki sən yəqin ki, düz bölməmişsən. 2 pi bölünsün. 3 pi, qardaş. X-in yanında duran hər şey coefficient-dir. Yadda saxla. X-in yanında duran hər şey. Orada ulduz işarəsi olsun, onu da qoyasın. Hə, gəldik. Bizim möhtəşəm sualımız olan, deməli, 37-ci suala. 37-ci sualda mən, deməli, whole part-lə fraction part-i izahlayacam. Sadə bir şeydir zətən. Whole part. Whole part dediyimiz və fraction part. Whole part dediyimiz nədir? İşarəsi də budur, qapalı möhtəzə. Fraction-da da budur. Whole part nə deməkdir? Məsəl üçün, bizə ədəd verilib. 4.7. 4.7-nin iki tərəfinə ədəd yazırıq. Sol tərəf həmişə qapalı götürürük. Sol tərəf çünki qəbul olunub cavab götürmək. Bura biz deyirik whole part. Sol tərəfdəki hissiyə. Fraction part necə tapılır? Ədədin özündən tamını ayıranda tapılan olur həmişə fraction onu. Buna da fraction part deyirik. Qayda budur. Mənfət ədə gəlir. Mənfi 4.7 yazaq. Okey, yazdım. Həmişə bu tərəfə qapalı qoyuruq, çünki bu tərəf götürürəm. Mənfi 5-dən nə arasındadır? Mənfi 4. Bələr, mənfi 5 bunun olur whole part-i. Fraction part-i necə tapırıq? 4.7 çıxılsın, mənfi 5. Bu da deyir, müsbət 0.3. Bu da olur fraction part. Qayda budur. Sadə bir qayda. Gəldi indi... Burada yazılan nə deməkdir? Fikir verin, burada bunu necə oxuyuram? Baxın, bunu necə oxuyuram? X, yəni ədəd, çıxılsın whole part-i. Nə verməlidir? Fraction part. Ədədin özündən tamını çıxıb, deməli, fraction-ı tapılmalıdır. Belə, fraction part-in qrafiki budur. Whole part-in qrafiki də budur. Bu əzbərədir, yəni bunları qrafiki olaraq yazanda bu çıxır. Burada da fraction part yazanda bu çıxır. Yəni, ispat olunmur. Qrafikə yazırsan, onu çıxardır. Bunu da yazırsan, yəni, rəqəmləri verirsən, bu çıxır, rəqəmləri verirsən, bu çıxır. Okey? Bu da fraction part. Cavab burada B bəndidir amma. Çünki bizə burada sualda yazılan hissə, yəni ədəd çıxılsın whole part yazıb. Deməli, bu cavab olaraq olmalıdır fraction part. So, buradakı məsələ bu. Yəqin ki, başa düşdük. Cavab da B variantı bir də təkrarlayıram. Çünki bizdən soruşulan
Fraction part'dir. Okey. 38-ə baxaq. 38 necə? Hə, okey. Period sualıdır bəylər. Funksiya təkrar bərabərdir, minus da qoya bilər, fərqi yoxdur. Plus da qoya bilər, eyni şeydir. Burada period sualıdır bu. Zaten burada sualda da fundamental period söhbəti işlənib. Deməli, periodu bərabərdir 2-yə. Yəni, hər 2-dən 1 bu funksiyaya təkrarlanır. İstəyir minus olsun, istəyir plus. Variantların bir-bir periodunu tapsanız, Y variant düz gələcək. Çünki tangensin periodunu tapanda P-ni bölürük. Buradakı coefficient P bölü 2-yə. P-lər gedir, 2 tərsinə çevrilir. Baxın, coefficient da budur. Vaqif, coefficient budur. Okey mi? P bölü 2. Cavab edir 2. Yəni, deyirəm, buradakı 2-nin mənası funksiya 2 qədər dəyişib, amma özünə bərabər olub. Deməli, 2 bunun periodudur. T bərabərdir 2-yə. Elədirsə, biz bir-bir periodları axtarıb. Bir dənə Y variantında P bölünsün, P bölü 2 gedir, 2 eləyir. Periodumuz deməli nədir? 2-dir. Okey mi? Tamam. 38, sonra 39. 39 conjugate sualdır, bəylər. Limiti yoxlasanız, yuxarıda, aşağıda 0 yazsanız nə alınar? 0 bölü 0 alınar. Bəli, 0 bölü 0 alındığına görə conjugate-ə vururuq. Aşağıda olur 4 plus h minus 2, təkrar 4 plus h plus 2. Yuxarıda da h vurulsun, 4 plus h plus 2. Aşağıda a kvadrat minus b kvadrat üstünə görə 4 plus h minus 4 eləyir. 4-lər gedir. Yuxarıda da h, 4 plus h plus 2. Diqqət edin, h tək qalır, o da bununla gedir. İndi 0-ı yazın yerinə misalda. 0-ı yazsanız 4 plus h yerinə 0 qoydum. Cavab edir 4. Vaqif, başa düşdün mü sualı? Okey. 41 sualı. 41 sualında deyir ki, common factor chord equation'ı yazın. Bəli, 2 dənə circle görürsünüz. Birinin mərkəzi 0-0-da, radiusu 4-də. Yəni, 4 qədər uzanır. Yəni, belə bir şey alınır. Hə. Ay, sağ ol. Oradan da güzel bir şey çıxartmaq ola bilsin. Amma oradan çıxan şey çəkişmə nöqtəsidir. Amma mən görsəl olaraq deyirəm, göstərim sizə. İkincisini də yazsanız belə bir şey alınır. X minus 4-ün kvadratı plus Y minus 4-ün kvadratı bərabərdir 16-ya. Bu tənliyi düzəldəndə bu alınır. Bunun da mərkəzi ikisi də 4-4-ə düşür. Baxın, ikinci çevrənin. Radiusu da 4 olduğuna görə belə bir dənə çəkişmə olacaq burada. Hər ikisinin çəkişdiyi nöqtə bura 4 nöqtəsidir. Burada 4 nöqtəsidir. Bu line olacaq. Baxın, bu line. Çox sadə bir şey deyim. Deməli, plus 4 olmalıdır misalda. Bu getdi, bu getdi. Bu da getdi. Ya budur, ya bu. Zaten bu olacaq, çünki negativdir slopu, baxın. Slopu da negativdir. Cavab Y bəndir. Bunu yazdım. İkincisini də tez formulu yazıb, belə yazdım. Sonra xətti çəkdim. Tam 4-4-də çəkişir, oradan çıxartdım. Başa düşdünmü bu? Vaqif bildin də inşallah, rahatdır. 43-ə baxıram, okey. 43-dəki sual. Ötən dəfələrdə də bu sualın yazacaqsa, koordinat versiyası var idi, x, y, z. Həmin sualdır. Bu, bununla perpendikulardır. Bununla yerdəki də öz arasında perpendikulardır. Zatən burada deyib. Məsafələr də bizə verib. Deməli, O, B 3-dürsə, A, O 4-dürsə, O, S 4-müş. Bizdən nə isə? What is the area of the ABC? Yəni, bizim, hə, bu biraz başqa sualdır. Biz, içəridə 3-4 var. Deməli, bura 5 çıxır. Burada da 3-4 var. Pifagordan bura da 5 çıxır. Aşağıda da Pifagor 4-4 üçbucağından 4 kökü 2-də bura çıxır, bəylər. Aha. İndi bunu qıraqda yazıram. Bu isosceles triangle-dır. Qıraqdan yazıram. 5 bura, 5 bura, 4 kökü 2 bura. Bunun əriyasını tapmaq üçün bir yollardan biri budur. H-n deyirəm. Bu yarı bölünür. 2 kökü 2 bura. Pifagordan H-ı tapıram. H bərabərdir 25 çıxaq 8-ə. Kök altında 17. Tapdım. Əriyə düsturumuz nə gəldi? H vurulsun A bölü 2. 2. Deməli, aşağısı 4 kök 2, vuraq 17. 2-lər gedir, qalır 2, kök altı 34.
Bunu da təqribən kök 34 ile 5-6 arası ədəddir. Vurub cevabları təqribi tapmaq olar. Nə edirsə artıq. Hə, rahatdır. Sonraki sual 41-50 var, 45-47 var. 45-ci sual. Trigonometriya bizim topu 3-4 dənə burada düstura ehtiyacımız ola bilər. Özün. Hə. Deyim. Ən qəşəng yolu nədir? Bunu yazandan sonra sinus x-i bizə veribmi? Burada verib. Sinus x-in yerinə t yazacağım. Canım qutaracaq. Qalır kosinus. Okey. Bura mən x deyirəm. Sinus x nə deməkdir? Qarşı bölünsün hipotenuz. Düzdür mü? Sinus x-in definition'ını yazıram. Onda aşağı katet nə olur? Kök altında 1 çıxaq t kvadrat. Buranı tapdım. Bu üç bucaqdan kosinus nəyə bərabərdir? Kosinus x bərabərdir. 1 çıxaq t kvadratı bölünsün hipotenuzda 1-ə. Bu da bərabərdir. 1 çıxaq t kvadratına. Amma negatif. Niyə? Burada bizə hansı interval verib? İkinci kvadran intervalını verib. Burada bizə deyir ki, bu ikinci kvadrantdadır. İkinci kvadrantda sinus pozitiv olsa da kosinus negativdir. Onda cavab olur D bəndi. Gətirib yerinə bunu yazırsınız. Negativ 1 çıxaq t kvadrat. Bəli, bəli, mütləq. Hesablamada mən həmişə nə deyirəm? Həmişə deyirəm ki, hesablamada müsbət işləyin. Çünki hesablamada müsbət işləmək sizin üçün faydalıdır. Səhv eləmə payınızı azaldır. Amma həmişə nəzərinizdə bu hissə olsun. Bax, bu kvadran olan hissə harda yazılıbsa o nəzərinizdə olsun. Həmişə. Həmişə bura baxın. Ya belə verəcək, ya nəsə başqa bir şey. Yəni bildirəcək ki, qardaş, bu kvadrantdadır. Həmişə ona diqqət veririk. Ondan sonrası çox rahat tıqır-tıqır gedir. Hə, negativdirsə, rüb olaraq kosinus qabanı negatif qoy. Nə olsun sən pozitiv hesablamısan? Negatifini qoy, sonra cavab hazırdır. Okey? Əla. 47-ci sual. 47. 47-ci sualda nə deyir? Qardaş, bu, xatırlayaq, bu distance formuludur. Deməli, nöqtəmiz hazırdır. Anadan gəlmə nöqtəni verib bizə. 0-0. Orijin daxı. Nöqtə hazırdır. Line da hazırdır. Deməli, nöqtə nədir? 0-0. Line da hazırdır. Onda distance-ı yazıram. Sən yazım qutarım, sonra bəlkə vaqif verə bilər. 3 kvadrat, 4 kvadrat aşağı yazırdıq. Yuxarıda da 3-0-0, 4-0-0, çıx 28. Aşağıda 5, yuxarıda 28. Bu da nə edir? 5.6. A bəndi. Okey. Bir də 50 sualı görmüşdüm, səhv etmirəmsə. Bəli, 50 sualın belə bir dənə rahat izahını verəcəm sizə. Başqa sual varmı kimdəsə? 50... Hə. Ay, sağ ol. Ay, sağ ol. N-dən 0 olmalıdır. Bu da bərabərdir. 2 üstə N-ə. Bu vəziyyətdə bu 2 üstə N-dir. Vaqif. Eşdirsən. Ay, sağ ol. Yuxarıda da bax, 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 ən birinci n-dən 0, n-dən 1, n-dən 2, n-dən n. Belə gedir. Pariyatka belə demişə, sıra belədir daha doğrusu. Və bu da əslində s, b, c-dir. Sum of the binomial coefficient əslində onu verib bizə. Sum of the binomial coefficient həmişə nəyə bərabərdir? 2 üstə nə bərabərdir? Onda buradan bunu yazıb, amma bunu yazmayıb. Deməli, bunu götürüb digər tərəfə atıb. Bu tərəfdə olub bu. Bu tərəfə keçib. Buranı sildim. Deməli, bunu o tərəfə keçirdik. Və kombinizon n-dən 0-ə hesablasaq, n faktorial bölünsün, 0 faktorial, n çıxaq, 0 faktorial. Bu da nə edir? N faktorial bölünsün, 0 faktorial 1-dir. Bu da n faktorial cavab edir, 1. Deməli, burada 1-dir, 2 üstə n çıxaq, 1. 26-cı sualda, deməli, bizə nə deyil? Sualda deyir ki, double olsun. Aha, yazıram, 2 bərabərdir, 1. 1 plus 0.06 bölünsün. Monthly dediyinə görə 12. Burada yazıram 12T. Sonra yazıram 2 bərabərdir. Bir dənə buranı hesablayaq da kalkulyatorda. 1 tam %5. Belə. Düzdür mü? Ay, sağ ol. İndi bunu loqarifm kimi yazanda nə edirdik? 12T. Degree.
Onda 2 dənə 0. Aha. Deməli base-i də yazırdıq bura. 1005. Hə, mən səhv yazdım. Ay sağ ol, bir saniyə. Burada da bir dənə səhvdir. Okay. Aha. 2-yi də yazırıq bura. Şo. Loqaritma bundan bunu hesablayırıq kalkulyatorda. Bölürük 12-yə. Mən gedib bura niyə girdim? T bərabərdir. Loqarifm. Min 0,5, 2 bölünsün 12. Şo, bunu hesablayırsan. Aha. Necə? Hə, bildim. Onda o da işi həll edərsən. Çünki kalkulyatorun şeyidir. Mən də onu bilməyəcəm. Qurcalayarsan ya internetdə kalkulyatordan yazarsan. Çünki bu kalkulyator yazanda çıxmalıdır. Okey, sonra... ...28. Bəli, derivativ biz keçmişdik də. Konstantın törəməsi 0-dır, x-in törəməsi 1-dir, x üstü n-in törəməsi n, x üstü n çıx 1-dir və ln x-in törəməsi bəli. Plus olanda da plus. İndi baxın, burada 0 yazanda 0 bölü 0 alınır. Check-up-layə bilərsiniz. Yuxarı 0 yazın, ln 1 zaten 0 deməkdir. Düzdürmü? ln 1 0-dır, razısız da. ln 1 0-a bərabər. Ümumiyyətlə, logaritma a-dan 1 0 demişə. Çünki hansı ədədin dərəcəsi, ədədin hansı dərəcəsi 1 iləyər? 0-cı dərəcəsi. Okey, həmin qaydanı nəzərə alıram. Bir də burada 2-ni qabağa atıram vaxtında, biraz daha sadə görünsün. İndi derivativ alıram. 2 qalsın qabaqda, aşağıda 1, yuxarıda da 1 bölünsün, n plus 1-dir. İndi n-in yerinə 0 yaz. Konkret 2 alınacaq. Əhə, 2-ni qabağa atırıq, çünki törəmədə biz rahat olsun da, bunun törəməsini rahat alaq deyə. Ha, yox, yox, belə. Sonra, bildin. Ha, bu atma məsələləri, qəpik atma. Bəli, qəpik atma məsələsi 2 üstü n qədər vəziyyət olur, ümumi vəziyyət. Probability istədiyinə görə də ümumi vəziyyəti həmişə 6-a yazırıq. Burada 4 dəfə atıbsa, deməli 2 üstü 4 dənə ümumi vəziyyət var. Məsələn, head, head. Tail, head və ya tail, head, head və ya tail, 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 head və ya hamısı head və ya hamısı tail və s. Belə vəziyyətlərin total sayı bunların total sayı 16 dənədir. 16 dənə belə vəziyyət düzətmək olar. Bunların içərisində baxın, head, head və head head, head, head və ya hamısı head, bir dənə də hamısı head var. Bir dənə hamısı head olacaq ki, içərisində ən azı 3 dənəsi bizə lazımdır head olsun. Plus, qalanlar da kombinizon 4-ün üçlüsü yazacağım. Niyə? Çünki bir də deyir ki, üçlü kombinasyon istəyirəm. Headlər 3 dənə olsun. Yəni, bu 4 dənə vəziyyətin 3 dənəsi head olsun istəyirəm. Bunu yazacağım. Şu, aşağı eləyəcək 16, yuxarıda da bu 4-dür zaten. 5 bölü 16 eləyəcək. Şu. Okey. Okey, 39. Aha, 39 sualındakı. Deyim, deməli, bəli, 4-də 1 A bərabərdir, 3-də 1 B. Bəli, buradan sonra ln və ya log yaza bilərsən, ln yazsaq. A ln 4-də 1 bərabərdir, B ln 3-də 1. A bölünsün B-də nədir? Ln 3-də 1 bölünsün ln 4-də 1. Kalkulyatorda işte, ln 3-də 1-i hesablayırsan, ln 4-də 1-i qısa yolu da var idi. Qısa deyəndə belə bir dənə yolu var idi, belə də yaza bilərsiniz. Bölmə zamanı eyni... Base-lər bir-birinə bölünəndə biz aşağıdakını base-ə, yuxarıdakını funksiyaya yaza bilərik. Belə bir dənə metodu var. Ln 3-də 1. Yox. Beləsinə gedir də bu. Aysa, A-nı B-yə böləndə, A-nın yanındakı coefficient-ı da digər tərəfə götürüb atırsan. Bilin. Sonra da kalkulyatorda bölürsən. Sonra... Tamam. Neçənci sual? 40-cı sual zətən şey sualdır da, Desmos sualdır. Desmosa yazırsan, buradan çıxır.
sinus kvadratı x, bir saniyə, sinus kvadratı x, deməli üstə gəl 8 cosine x, üstə gəl 5. How many solutions are in the interval? Burada bir şey sizə deyim, sonra bunu yazın. Bəli, burada 0-dan 360 arasında istəyir x-imizi, cavabları. 0 radian olaraq 0 deməkdir, 360 radian olaraq 2π deməkdir. Ədədə də çevirsək 0-la 6.28 arasında düşməlidir. Tapdığımız var ədədlər, radianlar. 2π bildiniz də 6.28-dir. 3-14-ün 2 qatı. İndi variantlara baxıram. Neçə dənə görüm 6.28-ə qədər gələ bilir. Bir dənəsi bu, 2.34. Bir dənəsi bu. Bu o şey çıxdı. 8.616 bu şey hesabdan çıxdı. Deməli 2 dənə solution var B bəndi. Başa düşdüyümü söhbəti? Bir dənə bu, bir dənə bu. Əks tərəf negativdir, qardaş. Ona görə saya bilmirik. Bu, sıfır pozitiv, sıfır daha doğrusu negativ deyil də, başa düşdüyü negativ olmaz. Sonra? 44 də kalkulator sualdır. Kalkulatora yazırsan, kökləri B bəndi çıxır. Kökləri hansı intervala düşür, onu istəyir. Kalkulatora yazsaq, baxaq görək, nə çıxır? X-in kubu çıxaq 3x, deməli 3x-in kvadratı üstə gəlinsin 3x, üstə gəlinsin 2. Bu kök istəyir. Bu kökü görsən, neçədir? Mənfi 0 nöqtə, mənfi 0 belə gedir bir saniyə, mənfi 0.442, bu da düşəcək B bəndinə.